Salam, hörmətli webinar iştirakçıları. MIQ ve sertifikasiyaya hazırlaşan müəllimlərə dəstək məqsədilə bugünkü webinarımıza başlayırıq. Mən Vəliyeva Gülüstan, 20 nömrəli məktəb liseyin təlim-tərbiyə işləri üzrə direktor müavini. Bugün biz ədədlər və əməllər, cəbr və funksiyalar məzmun xətti üzrə məsələlərin həlli yolları üzərində çalışacaq. Burada gördüyünüz link vasitəsilə çərçivə sənədində tanış ola bilərsiniz. Ədədlər və əməllər, cəbr və funksiyalar məzmun xətti üzrə müxtəlif mövzularda məsələ həlli. Dediyimiz kimi, biz başlayaq. İlk öncə biz yaş məsələlərindən başlayacaq. Yaş məsələləri, məsələni oxuyaq, məsələlər üzərində izahları verərik. Ata oğluna 23 yaş böyükdür. 17 ildən sonra onlar arasında yaş fərqi neçə olar? Bir şey yadımızda saxlayaq ki, yəni burada müəllimlər bəzən çaşırlar, səhv edirlər. Neçə il keçdiyindən asılı olmayaraq yaş fərqi dəyişmir. Yəni bugün ata ilə oğlunun yaşı arasındakı fərq neçədirsə, 17 il sonra, 20 il sonra, 30 il sonra da eyni yaş fərqi olaraq qalacaq. Ata oğluna 23 yaş böyükdür. 17 ildən sonra onlar arasındakı yaş fərqi neçə olacaq? Təbii ki, 23 olaraq qalacaq. Yaş fərqi dedik ki, dəyişmir. Biz davam edirik. Anar 15 il əvvəl 10 yaşındaydı. Elxan isə 6 il sonra 18 yaşında olacaq. İndi onların yaşları cəmi neçədir? Gəlin qeyd edək Anar və Elxan. Anar 15 il əvvəl 10 yaşındaydı. 15 il əvvəl 10 yaşındaydısa, indi neçə yaşı olacaq? 15 il sonra, yəni 15 üstə gəl 10, 25 yaşında olacaq. Elxan isə 6 il sonra 18 yaşında olacaq. Yəni, indi neçə yaşındadır? İndi 18 çıx 6, yəni 12 yaşındadır. Onların yaşları cəmi neçə olacaq? Dedik ki, Anar indi 25 yaşındadır, Elxan isə indi 12 yaşındadır. Onların yaşları cəmi 25 üstə gəl 12, 30, 7 olacaq. Cavabımız A variantı. Davam edək. Aynurun 7 il əvvəlki yaşı 19 idi. 5 il sonra onun neçə yaşı olacaq? Deməli, Aynurun 17 il əvvəl, Aynurun 7 il əvvəlki yaşı 19 idi. 7 il əvvəlki yaşı 19 idisə, indi neçə yaşı var? 19 təkəl 7, yəni 26 yaşı var. Deməli, Aynurun indi 26 yaşı var. 5 il sonra onun neçə yaşı olacaq? 5 il sonra 26, üstəkəl 5, 31 yaşı olacaq. Cavabımız B variantı. Nənə ilə 3 nəvəsinin indiki yaşları cəmi 81 olarsa, 4 il sonraki yaşları cəmi neçə olacaq? Deməli, nənə və onun 3 nəvəsi 1, 2, 3, 3 nəvəsini qeyd edirik. Bunların yaşları cəmi 81-dir. 4 il sonraki yaşları cəmi. 4 il sonra, deməli, nənə də 4 yaş artacaq, hər 3 nəvəsi də 4 yaş artmış olacaq. Beləliklə, nə qədər artarlar? 4 dənə 4, 16. 81 ilə 16-nın cəmi neçə edəcək? 81 üstə gəl 16, 97 edər. Deməli, nənə və 3 nəvəsinin 4 il sonraki yaşları cəmi 97 edəcək. Cavabımız C variantı. Daha sonra növbəti məsələyə keçirik. 5 qardaşın indiki yaşları cəmi 45-dir. Neçə il sonra onların yaşları cəmi 65 olacaq? Gəlin baxaq, indiki yaşları cəmi 45-dir. Neçə il sonra 65 olacaq? 65 ilə 45-in fərqi nə qədər edər? Gəlin onu tapaq, 65 və 45-in fərqini tapaq. Neçə edər? 20 edər. 5 qardaş arasında 20 ili, fərq 20 ilidir, 20 ili 5 qardaş arasında böləriksə, bu zaman
4 eder. Deməli, 4 il sonra onların yaşları cəmi 65 olacaq. Cavabımız B variantı. Devam edelim. Atanın 36 yaşı, kızının ise 10 yaşı var. Neçə il sonra atasının yaşı kızının yaşından 3 dəfə çox olar. Atanın 36 yaşı var. Gedirik. Ata 36 yaşındadır. Kızı ise 10 yaşındadır. Neçə il sonra? Neçə il sonra deyirsə, bilmirik o neçə ildir. Ona görə üstə gəl x kimi deyirik. Neçə il sonra atanın yaşı, kızının yaşının 3 dəfə çox olacaq. Gəlin tənliyini quraq, 3 dəfə çoxdur orada qeyd edək. 36 üstə gəl x-i nəyə bərabər edirik? Kızının yaşından 3 dəfə çox deyirsə, 3 vur 10 üstə gəl x. İndi isə tənliyimizi həll edirik. 36 üstə gəl x bərabərdir. 3 vurun 30 üstə gəl 3x. Sonra 36 çıx 30 bərabərdir. 2x çıx x. 36-dan 30 çıxanda 6 bərabərdir. 3x çıx, çox üzr istəyirəm, 3x çıx x. 3x-dən x çıxanda 2x. X də bərabərdir 3-ə. Deməli, 3 il sonra atasının yaşı, kızının yaşının 3 dəfə çox olacaq. Cavabımız A variantı oldu. Daha sonra növbəti məsələmiz. Qardaşın yaşı, bacının yaşının 3 mislindən 1 bay çoxdur. Necə deyiriksə elə də qeyd edək. Qardaşın və bacının yaşlarını qeyd edək. Qardaşın yaşı bacının yaşının 3 mislindən 1 bayı çox. Deməli, bacının yaşını biz bilmiriksə, x ilə işarə edirik. Qardaş isə 3 dəfə çox, yəni 3 misli, 3x, üstə gəl 1, 1 bayı çoxdur. Qardaşın və bacının indiki yaşları cəmi 69-dur. Deməli, bunların yaşları cəmi 69-dur. Bacının neçə yaşı var? Gəlin, bacının yaşını tapaq. Öncə tənliyimizi quraq. 3x. Üstə gəl 1, üstə gəl x bərabərdir 69. 4x üstə gəl 1 bərabərdir 69. 4x bərabərdir 68-ə. X də bərabərdir 68-i 4-ə bölürük 17-yə. Cavabımız B variantı. Deməli, bacının 17 yaşı var. Əgər qardaşın yaşını bizdən soruşulsaydısa, o zaman x-in yerinə 17 qoyacaqdıq. 3-ü vuracaqdıq 17-yə. Bu eləyərdi 3 vur 17, 51. Üstə gəl 1, 52. Qardaşın yaşı 52, bacının isə 17. Davam edək. Ana 28 yaşında olarkən 3 uşaqlar da olmuşdur. Neçə ildən sonra ananın yaşı uşaqların yaşları cəminə bərabər olacaq? Gəlib deyilək, ana övladları dünyaya gələrkən 28 yaşında idi. 3 uşağı dünyaya gəlir. 1 uşaq, 2 uşaq, 3 uşaq. Ana 28 yaşında olanda uşaqlar doğularkən yaşları neçə olur? 0 təbii ki, qeyd edirik. Ananın 28 yaşı olanda uşaqlar 0 yaşında idilər. Neçə ildən sonra ananın yaşı uşaqların yaşları cəminə bərabər olacaq? Neçə ildən sonra bilmirik. O zaman hamısı üstə gəl x olaraq qeyd edirik. Üstə gəl x. Deməli, ananın yaşını nə edirik? Uşaqların yaşını yaşları cəminə bərabər edirik. 28 üstə gəl x bərabərdir 3x-ə. İndi isə buradan 3x-dən x-i çıxırıq 2x bərabərdir 28-ə. X də bərabərdir 14-ə. Deməli, 14 ildən sonra ananın yaşı, uşaqların yaşları cəminə bərabər olacaq. Cavabımız A variantı. Bunu biz yoxlaya da bilərik. Necə yoxlayarıq? Gəlin, x-in yerinə 14 qoyaq. 3 dənə 14 neçə eləyər? Eləyəcək 42. 3, 14, 42 edəcək. 28-in üstünə 14 gələndə o da
42 edəcək. Beləliklə, 14 ildən sonra ananın yaşı uşaqların yaşları cəminə bərabər olmuş olacaq. Növbəti. 3 il əvvəl atanın yaşı oğlunun yaşından 6 dəfə çox idi. 3 il sonra isə 3 dəfə çox olacaq. Atanın indi neçə yaşı var? Gəlin, qeyd edək. Deməli, ata və oğul, qeyd edək. 3 il əvvəl atanın yaşı oğlunun yaşından 6 dəfə çox idi. Deməli, oğlunun yaşı x idisə, atanın yaşı x vur 6 qədər idi. 6 dəfə çox idi. Bu nə zaman idi? Bu əvvəl idi. Sonra, 3 il sonra isə 3 dəfə çox olacaq. Deməli, sonra nə olacaq? 3 dəfə çox olacaq. Əvvəllə sonranın arasında hansı zaman fərqi var? İndi. Doğrudur. Yəni, indini tapmasaq, sonra bizə tapmaq mümkün olmayacaq. Deməli, biz nə etməliyik? Əvvəl 6 dəfə artıq idi. İndi neçə yaşı olar? İndi, baxın, burada qeyd edeyim. 3 il əvvəl atanın yaşı. Yəni, əvvəl 3 il əvvəl 6x qədər idisə, indi x vur 6 üstə gəl 3 qədərdir. Oğlun yaşı da eyni, üstə gəl 3 qədərdir. X üstə gəl 3 qədərdir. Daha sonra, 3 il sonra, yəni indikindən 3 il sonra, indi X vur 6 üstə gəl 3-dürsə, 3 il sonra üstə gəl 3. Oğlun da yaşı eyniliklə, X üstə gəl 3, bu indiki yaşıdır. 3 il sonra X üstə gəl 3, üstə gəl 3 qədər olacaq. Burada biz neyinirik? Yaşları bərabərləşdiririk, amma buna fikir veririk. 3 dəfə çox yazılıb. Gəlin, təlimizi quraq. Sonraki yaşını, atanın sonraki yaşı ilə oğlun yaşını bərabərləşdirəcəyik. Deməli, x vur 6, üstə gəl 3, üstə gəl 3 nəyə bərabərdir? X üstə gəl 3, üstə gəl 3 bu oğlun indiki yaşıdır, amma 3 dəfə çox olacaq deyirsə, deməli, biz 3 vur, oğlun yaşını mötərizəyə alırıq və bu cür təlimimizi qururuq. İndi təlimimizi həll edək. 6x üstə gəl 6 bərabərdir. 3x üstə gəl 3 vur, 3 üstə gəl 3, 6. 3 vur 6, 18. Davam edək. 6x çıx 3x bərabərdir, 18 çıx 6. 3x bərabərdir, 18-dən 6 çıxırıq, 12. X də bərabərdir, 4. Beləliklə, x-i tapdıq, x 4-dür. İndi gəlir, görək bizdən nə soruşulur? Atanın indi neçə yaşı var? Atanın indiki yaşı, burada 4-ü qoyuruq x-in yerinə. 4 vur, 6 üstə gəl. 3. 6 vur 4. Üstə gəl 3 eləyəcək 27. Deməli, atanın indi 27 yaşı var. Davam edirik. Əlinin 30 yaşı var. Əli anarın yaşında olarkən anarın 6 yaşı var idi. Anarın indi neçə yaşı var? Gəlin qeyd eləyək. Əli və anar. Əlinin 30 yaşı var. Nə zaman? İndi. Əlinin indi 30 yaşı var. Əli anarın yaşında olarkən, yəni əlinin indi, əlinin yaşı 30-dur. Əli anarın yaşında olarkən anarın 6 yaşı var idi. Deməli, əlinin indi 30 yaşı var. Əli anarın yaşında olarkən, yəni əlinin əvvəlki yaşını x-lə işarə eləsək, o zaman anarın neçə yaşı var idi? 6 yaşı var idi. Əli indi anar indi əlinin əvvəlki yaşındadır. İndi biz
Anarın yaşını bilmədiyimiz üçün onu indiki yaşını x-lə işarə elədik və əlinin əvvəlki yaşı anarın indiki yaşı olduğu üçün əlinin də əvvəlki yaşını x-lə işarə elədik. Nə edirik burada? Burada əvvəlki və indiki yaşları çıxmaq lazımdır. Nə edirik? X çıx 6 bərabərdir indiki yaşları 30 çıx x. İndi təlimimizi həll edirik. 2x bərabərdir 30 üstə gəl 6. 2x bərabərdir 36-ya. X də bərabərdir 36 böl 2 18-ə. Deməli x 18-dir. Anarın indi neçə yaşı var? X-i tapdıq ki 18. Anarın indi 18 yaşı var. Doğru cavabımız A variantıdır. Növbəti məsələyə keçək. Katerin sürəti. Katerin sürəti 28 kilometr saatdır. Çayın axma sürəti isə 4 kilometr saatdır. Katerin çayın axınına qarşı 3 saata nə qədər yol qət edər? Bu məsələyə keçməmişdən öncə gəlin biz düsturları yadımıza salaq. Çayın axını ilə düsturu necə idi? V nəyə bərabərdir? V kater üstə gəl V çay. Yəni sürətlər toplanırdı. Axına qarşı olanda sürətlər çıxılır. V kater çıx V çay. Durğun suda isə V katerin öz sürəti olur. Sonra biz yolu tapmaq üçün nə edirdik? Katerin sürətinin üzərinə çayın sürətini gəlib zamana vururduq. V kater üstə gəl V çay vur T. V kater axına qarşı olanda isə V kater çıx V çay vur T. Durğun suda isə V kateri saata vururduq. İndi gəlin düsturlarımızı məsələ üzərində həll edək. Məsələ üzərində tətbiq edək. Deməli, öncəki məsələyə qayıdaq. Katerin sürəti 28 km saat, çayın axma sürəti isə 4 km saatdır. Kater çayın axınına qarşı 3 saata nə qədər yol gedər? Gəlin, oxuduqca qeyd edək. Katerin sürəti 28 km saatdır. Deməli, və kater nəyə bərabərdir? 28 km saata bərabərdir. Çayın axma sürəti isə 4 km saatdır. Deməli, V çay 4 km saata bərabərdir. Daha sonra kater çayın axınına qarşı 3 saata nə qədər yol gedər? T 3-dür. 3 saatdır. Axına qarşı deyirsə, nə olacaq? Sürətlər çıxılacaq və zamana vurulacaq. Düsturu yadımıza salaq. S bərabərdir. V kater çıx V çay vurulsun T-yə. V katerdən 28-dən çıxırıq 4-ü V çayı vururuq 3-ə. 28 çıx 4 24, 24 vur 3 72 elər. Beləliklə 72 kilometr cavabımız B variantı. Davam edirik. Qayığın öz sürəti 24 km saat, çayın axma sürəti isə bundan 4 dəfə kiçikdir. Qayığın çayın axını ilə olan sürətini tapın. Axını ilə sürət istəyir bizdən. Biz əvvəlcə nə edirik? Bizə verilənləri qeyd edək, ondan sonra həllimizi yazaq. Qayığın öz sürəti 24 km saatdir. Qayıqdır, teplaxoddur, katerdir, fərqi yoxdur. Bunları V katerlə işarə edirik. Deməli, V kater nəyə bərabərdir? 24 km saatdir. Çayın axma sürəti isə bundan 4 dəfə kiçikdir. 24-dən 4 dəfə kiçik neçə edəcək? 24-dən 4 dəfə kiçik, yəni 24 böl 4, 6 eləyəcək. Deməli, V çay 6 km saatdir. Qayığın çayın axını ilə sürətini tapın. Deməli, biz çayın axını ilə sürəti necə tapırdıq? Yadımıza salaq, V bərabərdir, V kater üstə gəl, V çay. Yəni, 24 üstə gəl, 6 edəcək, 30. Deməli, cavabımız 30 km saat, B variantı.
Növbəti məsələyə keçək. Teplaxod çayın axını ilə 2 saatda 58 kilometr yol getdi. Çayın axma sürəti 4 kilometr saat olarsa, teplaxodun çayın axınına qarşı sürətini tapın. Gəlin tapaq. Əvvəlcə gəlin bizə verilənləri qeyd edək. Teplaxod çayın axını ilə 2 saatda, deməli T2-dir, 58 kilometr yol getdi. S 58-ə bərabərdir. 58 kilometr yol getdi. Çayın axma sürəti 4 kilometr saat. Deməli, V çay 4 kilometr saatdir. Məsələnin bu hissəsini keçməmişdən öncə çayın axma sürəti bizə məlumdur. Bəs V kater, bəs teplaxodun, bu bizə məlum deyil. Gəlin, öncə teplaxodun sürətini tapaq. Necə tapırdıq? Gəlin, yadımıza düsturumuzu salaq. S nəyə bərabər idi? V kater, üstə gəl, V çay, vur T. Bizdə verilənləri gəlin yerinə yazaq. S bizdə 58-dir. 58 nəyə bərabərdir? V kater bizə məlum deyil. Üstə gəl, V çay, yəni 4. Vur saata, yəni T-yə. 58-i bölürük 2-yə. Neçə edəcək? 58 bölü 2, elə də qeyd eləyək. 58 bölü 2 bərabərdir. Və kater üstə gəl 4. 58 bölü 2, 29 bərabərdir. Və kater üstə gəl 4. Və kater bərabərdir. 29 çıx. 4, 25-ə. Biz tapdıq və kateri 25 kilometr saat. Bu, vekaterin sürətidir. İndi məsələn davamını oxuyaq. Teplaxodun çayın axınına qarşı sürətini tapın. Axınına qarşı sürəti taparkən nə olurdu? Sürətlər çıxılırdı. Yəni, V bərabərdir, vekater çıxılsın, V çay. Vekater neçədir? 25, V çay 4. Beləliklə, cavab 21-ə bərabərdir. Cavabımız A variantı. 21. Biz davam edək. Qayıq çayın axını ilə 2 saatda 60 kilometr yol getdi. Çayın axma sürəti 5 kilometr saat olarsa, qayıq geri qayıdarkən həmin yola neçə saat sərf edər? Deməli, necə oxuyuruqsa elə də bizə verilənləri qeyd edək. Qayıq çayın axını ilə 2 saatda. Deməli, T nəyə bərabərdir? 2-yə bərabərdir. 60 kilometr yol getdi. S də 60-a bərabər olacaq. Çayın axma sürəti 5 kilometr saatdır. Deməli, V çay 5 kilometr saat. Məsələn, növbəti hissəsinə keçməmişdən öncə, çünki artıq geri qayıdarkən bizə deyir, biz burada görürük ki, nə bizə məlum deyil. Və kater bizə məlum deyil. Və kateri tapmalıyıq. Və kateri tapmaq üçün, gəlin düsturu yadımıza salaq, S nəyə bərabər idi? Və kater, üstə gəl, V çay, vurulsun T-yə. Gəlin qoyaq yerinə. 60 bərabərdir. Və kater, üstə gəl, V çay 5-dir. Vur 2-yə. Və kater, üstə gəl, 5 bərabərdir. 60 bölü 2. V kater nəyə bərabərdir? V kater üstə gəl 5 bərabərdir. V kater bərabərdir. 30 çıx 5, 25-ə. V kateri tapdıq. Neçə oldu? 25 kilometr saat oldu. İndi məsələn davamını oxuyaq və həlli tapaq. Qayıq geri qayıdarkən həmin yolu neçə saat sərf etdi? Əgər gedirdisə, biz görürsünüzmü, burada V kater üstə gəl, V çay, çayın axını ilə tapdıq V katerin sürətini. Geri qayıdarkən, deməli, bu axına qarşı olacaq. Geri qayıdarkəndirsə, deməli, axına qarşı olacaq. Bu zaman bizim, gəlin, yenidən bizə verilənləri qeyd edək. Deməli, geri qayıdarkən həmin yola neçə saat sərf edər? Yəni, həmin yol nə qədərdir? S 60 kilometr saatdir, elədirmi? Qeyd edək bizə verilənləri. Həmin yol 60 kilometr saatdir. V kater nəyə bərabərdir? V kater tapmışıq ki, 25 kilometr saata bərabərdir. V çay 5 kilometr saata bərabərdir.
Sonra indi bizə sual verir ki, həmin yolu neçə saata gedər? Bu zaman biz T-ni tapacağıq burada. T-ni tapmaq üçün gəlin düsturumuzu yadımıza salaq. Eyni düsturdur, S bərabərdir. Sadəcə çayın axınına qarşı olacaq. V kater çıx V çay, vur T. Yəni S bərabərdir. V kater çıx V çay, vur T. Burada yerinə qoyuruq ədədləri. 60 bizim çox üzr istəyirəm burada sürət kilometr 60 kilometr məsafə 60 kilometr V kater 25 kilometr saatdır. 25 çıx V çay 5 vur T-yə. T bizə məlum deyil. Buradan indi T-ni tapacağıq. 60 T nəyə bərabərdir? 25 çıx 5 eləyəcək 20. T bərabərdir. 60 böl 20 eləyəcək 3. Deməli, T 3-ə bərabər oldu. Neçə saada geri qayıdarkən həmin yola 3 saat sərf etmiş olacaq qayıq. Davam edirik. Katerin durğun sudakı sürəti 15 saat, kilometr saat. Çayın axma sürəti 3 kilometr saatdır. Kater 5 saatdə çayın axını ilə nə qədər yol gedər? Gəlin qeyd edək. Katerin durğun sudakı sürəti elə onun öz sürətlə bərabərdir. Yəni V kater 15 kilometr saat. Çayın axma sürəti V çay 3 kilometr saatdır. Kater 5 saata, deməli T 5-ə bərabərdir. Kater 5 saata nə qədər yol gedər? S-i tapmalıyıq. S-i tapmaq üçün gəlin yenə düsturumuzu yadımıza salaq. Hər dəfə biz düsturu gözümüzün önünə gətirsək, sonra artıq daha asan şəkildə məsələləri həll edə biləcəyik. S bərabərdir V kater, üstəgəl V çay. Niyə görə üstəgəl? Çünki axını ilə. Vur T. İndi bizə verilənləri yerinə yazırıq. S bizə məlum deyil, bərabərdir. V kater üstəgəl V çay. Yəni 15 üstəgəl 3 vur T 5-dir. S bərabərdir. 15 üstəgəl 3 18. 18 vur 5. S də bərabərdir 90-a. Deməli, kater 5 saatdə çayın axını ilə 90 kilometr yol gedər. Düzgün cavabımız A variantıdır. Davam edirik. Katerin durğun sudakı sürəti 18 km saat, çayın axma sürəti 4 km saatdır. Kater 5 saata çayın axınına qarşı nə qədər yol gedər? Deməli, çayın katerin durğun sudakı sürəti elə öz sürətinə bərabər olduğu üçün elə də qeyd edirik və kater nəyə bərabərdir? 18 km saata bərabərdir. Çayın axma sürəti 4 kilometr saatdir. Qeyd edirik. V çay 4 kilometr saat. Kater 5 saata, deməli T bərabərdir. 5-ə 5 saata. Çayın axınına qarşı nə qədər yol gedər? S bərabərdir. Sual. Gəlin, düsturumuzu yazaq. Çayın axınına qarşı olan V kater, çıx V çay, vur T. S-i bilmirik. Bildiklərimizi, bizə məlum olanları yerinə yazırıq. V kater neçədir? 18, çıx, V çay, 4. T isə 5-ə bərabərdir. S bərabərdir. 18 çıx 4, 14. 14 vur 5. S bərabərdir. 70-ə. Beləliklə, kater 5 saatdə çayın axınına qarşı 70 kilometr yol gedər. Cavabımız B variantı. Davam edirik. Teplaxod 3 saat çayın axınına qarşı, 4 saat durğun suda, 5 saat isə çayın axını ilə getdi. Teplaxodun durğun sudakı sürəti 15 km saat, çayın axma sürəti 3 km saatdir. Teplaxod cəmi neçə kilometr yol getmişdir? Çox maraqlı məsələdir. Burada həm durğun suda, həm çayın axınına qarşı, həm də axını ilə bizə verilmişdir. Bunları qeyd edək. Gəlin əvvəlcə bu formada qeyd edək bizə verilənləri. Durğun suda
Axına qarşı. Axın ilə. İndi biz oxuyaq məsələni və verilənləri olduğu kimi qeyd edək. Teplaxod 3 saat çayın axınına qarşı, deməli axınına qarşı 3 saatdır. T 3 saat. 4 saat durğun suda. Durğun suda T 4 saata bərabərdir. Axını ilə isə 5 saata. Deməli T axın ilə 5 saata bərabərdir. Çayın axını ilə getdi. Teplaxodun durğun suda sürəti 15 km/saatdir. Durğun sudakı sürəti öz sürətinə bərabərdir. Deməli teplaxodun sürəti neçədir? V kater 15 km/saatdir. Durğun sudakı sürət 15 km/saatdırsa, deməli V katerin öz sürəti də 15 km/saatdır. Qeyd edirik. Sürəti 15 km/saat. Və kater 15 km/saat. İndi davam edək. Çayın axma sürəti 3 km/saatdır. Çayın axma sürəti deyilsə, durğun suda bizə axma sürəti lazım deyil. Axınına qarşı və axını ilə də bizə V çay lazım olacaq. Neçədir? 3 km/saatdır. V çay 3 km/saat. Biz bizə verilənləri qeyd elədik. Bu durğun suda, bu axına qarşı, bu isə axın ilə. İndi teplaxod cəmi neçə kilometr yol getdi? S-i tapmalıyıq. Hər üçündə. Burada durğun suda S-i necə tapacaq? V kater vur T. Yəni 4 vur 15. 4 vur 15, 60 edər. Durğun suda 60 kilometr. Burada necə taparıq? S bərabərdir, V kater, axına qarşı çıx, V çay, vur, T. Yəni, 15, çıx, 3, vur, 3. 15 çıx, 3, 12, 12 vur, 3, 36 kilometr. İndi axını ilə. Axını ilə düsturu yadımıza salaq, S nəyə bərabərdir? V kater üstə gəl, V çay, vurulsun T-yə. Yəni, 15 üstə gəl 3, vur T. Yəni 5. 15 üstə gəl 3, 18. 18 də 5-ə vuranda 90 eləyir. 90 kilometr. Bizdən soruşulur ki, teplaxod cəmi neçə kilometr yol getdi? 60 kilometr. Üstə gəl 36 kilometr. Üstə gəl 90 kilometr. Cəmi 186 kilometr edər. Beləliklə, teplaxod cəmi 186 kilometr yol getdi. Növbəti məsələyə keçək. A və B məntəqələri arasındakı məsafə 180 kilometrdir. Bu məntəqələrdən iki avtomobil eyni vaxtda qarşı-qarşıya hərəkətə başladı. Birinci avtomobil bütün yolun 6-da 1 hissəsini, ikinci isə 5-də 1-ini getdi. Bu avtomobillər arasında nə qədər məsafə qaldı? Bütün yol neçə kilometrdir? 180 kilometrdir. Birinci avtomobil bütün yolun 6-da 1 hissəsini getdi. Deməli, biz 180-in 6-da 1 hissəsini tapmalıyıq. 180-in 6-da 1 hissəsini necə taparıq? 180-i 6-ya bölərik və 1-ə vurarıq. 180 böl 6, 30 vur 1, 30, 30 kilometr. Bu, birinci avtomobilin getdiyi yol. İkincisi isə o da bütün yolun 5-də 1-ini getdi. Yəni, 180 bütün yoldur, 180-in 5-də 1-ini. Necə taparıq 180-in 5-də 1-ini? 180-i 5-ə bölüb 1-ə vuracaq. 180 böl 5, 36 vur 1, 36 edəcək. Bu isə ikinci avtomobildir. Deməli, birinci avtomobil 30, ikinci avtomobil 36 kilometr yol getdi. Cəmi neçə kilometr yol gedildi? Cəmi 66 kilometr yol gedildi. Ümumi yol nə qədərdir? 180 kilometrdir. Nə qədər yol qaldı? Aralarında nə qədər məsafə qaldı? 180-dən 66-nı çıxarıq, 144. Deməli, aralarında 144, 114, özür istəyirəm, 114 kilometr məsafə qalmış olacaq. Cavabımız C variantı. Növbəti.
Şənbə günü iməcilik zamanı günəş qrupu 800 kg, bazar günü isə 1200 kg tullantı topladı. Bu, könüllülərin topladığı tullantıların 1/3 hissəsini təşkil edir. Günəş və könüllülər qrupu birlikdə neçə kilogram tullantı yığmışdılar? Görək, günəş qrupu cəmi nə qədər tullantı topladı? 800 kg və günəş 800 və 1200. 800 kilogram və 1200 kilogram cəmi edəcək 2000 kilogram. 2000 kilogram tullantı topladılar. Bu könüllülərin topladığı tullantıların 1/3 hissəsini təşkil edir. Yəni 1/3 hissəsi 2000 olan ədəd hansıdır? 2000 olan. Nə edirik? 1/3 hissəsi 2000 olan ədədi tapmaq üçün 2000-i 3-ə vurub 1-ə bölürük. 2000 böl 3 vur 3, daha doğrusu vur 3 böl 1. 2000-i 3-ə vururuq. 6000, 6000 böl 1 elə 6000 edər. Bu nə oldu? Bu könüllülər qrupu oldu. Deməli, sualımız isə bundan ibarətdir. Günəş və könüllülər qrupu birlikdə neçə kilogram tullantı yığmışdılar? Günəş qrupu 2000, könüllülər qrupu isə 6000 kilogram tullantı yığmışdı. Onlar birlikdə 8000 kilogram tullantı yığmış olarlar. Davam edirik. Cavabımız A variantı. Bağban 1250 kilogram alma yığdı. Yığılan almaların 1/5 hissəsini hərəsi 25 kilogram tutan yeşiklərə, qalan almaları isə hərəsi 5 kilogram tutan yeşiklərə yığdılar. Almaları yığmaq üçün neçə yeşik lazım oldu? Ümumilikdə 1250 kilogram alma yığıldı. Yığılan almaların 1/5 hissəsini 25 kilogram tutan yeşiklərə yığdılar. 1/5 hissəsi nə qədərdir? Gəlin əvvəlcə onu tapaq. Deməli, 1250-nin 1/5-ini tapırıq. Bunun üçün 1250-ni 5-ə bölürük. Eləyəcək 250. Vuracaq 1-ə 250. 1250 böl 5 vur 1. Elədi 250. Deməli, 1250-nin 1/5 hissəsi 250 edəcək. 250 kilogramı hərəsi 25 kilogram tutan yeşiklərə yığdılar. Deməli, 250-ni 25-ə bölürük. Neçə edər? 10 edər. 10 nədir? Yeşik. 10 yeşik. Daha sonra, bura fikir verək, qalan almaları isə nə qədər qaldı? 1250 kilogram alma var idi, 250-sini artıq yerləşdirdilər. 1250 var idi, 250-ni yerləşdirdilər. Nə qədər qaldı? 1000 kilogram qaldı. Qalan almaları, yəni 1000 kilogramı, 5 kilogram, hərəsi 5 kilogram tutar, yeşiklərə yığdılar. 1000-i də 5-ə bölürük. 200 edəcək. 200 yeşik. 200 yeşik. Sual, almaları yığmaq üçün neçə yeşik lazım oldu? 10 yeşik və 200 yeşik. Cəmi 210 yeşik lazım olar. Cavabımız B variantı. Biz davam edirik. 216 kilometrlik yolu avtomobil 3 saatə getdi. Birinci saat bütün yolun 18-də 7 hissəsini, ikinci saat isə qalan yolun 12-də 5 hissəsini getdi. Avtomobil 3-cü saat neçə kilometr yol getdi? Deməli, 216 kilometrlik yolu avtomobil 3 saatə gedir. Birinci saat bütün yolun 18-də 7 hissəsini. Deməli, 216-nın 18-də 7 hissəsi nə qədər edər? Əvvəlcə onu tapırıq. 18-də 7 hissəsini o gedib birinci saatda. 216-nı bölürük 18-ə, eləyəcək 12, 12-ni də vururuq 7-yə, eləyəcək 84. Deməli, 84 kilometr yol getdi. Bu, birinci saatda. Sonra, birinci saat bütün yolun 18-də 7 hissəsində, ikinci saat isə
Qalan yolun 12-də 5 hissəsini. 216 kilometrlik yolu idi, 84 kilometr artıq gedildi. Deməli 216-dan 84-ü çıxaq. Görək nə qədər qaldı? Qalır 132 kilometr. Deməli 132 kilometr qaldı. Qalan yolun 12-də 5 hissəsini, yəni 132-nin 12-də 5 hissəsini isə 2-ci saatda getdi. Necə tapacağıq 132-nin 12-də 5 hissəsini? 132-ni bölürük 12-yə, vururuq 5-ə. 132-ni 12-yə vuranda, 12-yə böləndə eləyəcək 11. 11-i də 5-ə vuranda eləyəcək 55. Deməli 132 böl 12 vur 5. 55 kilometr. Bu ikinci saatda getdiyidir. Bizə lazımdır ki, üçüncü saatda avtomobil neçə kilometr yol getdi? Ümumilikdə 216 kilometrdir. 216 kilometrdən birinci ve ikinci saatte gittiği yolu çıxırıq. Yəni 84 üstəgəl 55'i 216'dan çıxmalıyıq. 84 üstəgəl 55 eləyəcək 139. 216'dan da 139'u çıxanda eləyəcək 77. Deməli, üçüncü saatte avtomobil 77 kilometr yol getdi. Cevabımız C variantı. Devam edelim. Çənənin tutumu 3 tondur. Bu, çənənin 5'te 3'ü suyla doludur. Çənənin 3'te 1'inin dolu olması için neçə litr boşaltmaq lazımdır? Deməli, çənənin tutumu nə qədərdir? 3 tondur. 3 ton neçə litrdir? 3 mililitrdir. Deməli 3 mililitr çən 3 mililitr tutur. Çənin 5'te 3'ü suyla doludur. Yəni 3000'in 5'te 3'ü suyla doludur. Gəlin 3000'in 5'te 3'ünü tapaq. Görək neçə litr su var çəndə? 3000'in 5'te 3'ünü tapmaq üçün 3000'i bölürük 5'e eləyəcək 600. 600'ü də vururuq 3'e. Eləyəcək 1800. Deməli 1800 litr çəndə su var. Bizə deyilir ki, çənin üçdə birinin dolu olması üçün. Çənin üçdə birinin dolu olması üçün neçə litr boşaltmaq lazımdır? Boşaltmamışdan öncə görək çənin üçdə biri neçə litrdir? Çən 3000 litr tutur. Üçdə biri neçə eləyəcək? 3000'i bölürük 3'e. Eləyəcək 1000. 1000'i də 1'e vuranda 1000. Deməli, çəndə 1000 litr su olması üçün çəndən nə qədər su boşaldılmalıdır? 1800 var. 1000 litr olması üçün 800 litr boşaltılmalıdır. Cavabımız B variantı. Davam edirik. Hində toyuq və dovşanlar var. Onların başlarının sayı 18, ayaqlarının sayı isə 54 olarsa, hindəki toyuqların sayı ilə dovşanların sayının hasilini tapın. Biz bunların hasilini tapmalıyıq. Müəllimlərin biraz çətinlik çəkdikləri məsələ tiplərindən biridir. Amma bunu çox asan formada həll etmək olar. Necə həll edərik? Bizə verilənləri qeyd edək. Hində toyuq və dovşanlar var. Onların başlarının sayı 18-dir. Deməli, toyuqla dovşan 18'e beraberdir. Ayaklarının sayısı 54'tür. Toyuğun neçə ayağı var? İki ayağı var. İki toyuğ. Üstəgəl. Dovşanın neçə ayağı var? Dörd ayağı var. Dörd dovşan. Neçəyə beraberdir? 54'e beraberdir. Bunu bildik. Bunları eyniləşdirmək üçün ve rahat həll etmək üçün ikiye vura bilərik. Bu birinci toplanılarımızı 2'ye vura bilərik. 2T, T'ni de vurduk ki, üstüne gel 2D beraberdir. 18'i de 2'ye vururuq. 18'i de 2'ye vururuq. Eləyəcək. Bir dakika. Burada. 2T. Bunu yazaq. Bunu 4'e vuraq, bizdə bərabərlik doğru alınsın. 4'e vursaq daha doğru alınar. 4'e vuraq. 4T. Çox özür istəyirəm.
Bir saniye bu düzelişi edelim. 4'ü vursaq daha asan şekilde təlimimizi həll edə bilərik. Deməli 4T ve D'ni de 4'e vursaq 4D olacak. 18'i 4'e vuraq. 18 4'e vuranda 72 eder. 72. Bunu isə olduğu kimi yazırıq. 4D bərabərdir 54'e. Burada tərəf tərəfə çıxacaq. 4'dən 2 çıxırıq. 2T. 4'dən 4 çıxanda 0 eder. Ona göre bunu qeyd etmeye bilirik. Qeyd etmirik. 72'den de 54 çıxırıq. Eləyəcək 18. 18 eder. 2T beraber bir 18'e. T neye beraber olar? 18 böl 2. 9'a beraber olar. Deməli toyuğu tapdıq. Toyuq sayı neçə oldu? 9 oldu. Toyuq sayı 9'dursa dovşan sayı neçə olar ki? Cəmi 18'dir. Deməli, dovşan da 9'dur. 9 üstə gəl, 9, 18 edər. Bizdən dovşanların və toyuqların sayının hasili soruşulur. Toyuq da 9'dur, dovşan da 9'dur. Hasili 9 vur 9, 81 edər. Cavabımız C variantı. Biz devam edək. Növbəti məsələ. Bu da buna bənzər məsələdir. Anar 6 pozan 4 qələm alaraq 12 manat ödədi. Aynur isə 4 pozan 2 qələm alaraq 7 manat ödədi. 1 qələm və 1 qələm 1 pozanın nə qədər bahadır? Qeyd eləyək. 6 pozan üstəgəl 4 qələm nəyə bərabərdir? 12 manata bərabərdir. Sonra 4 pozan 2 qələm isə 7 manat olacaq. Yəni 6 pozandan 4 qələmə 12 manat ödəyiblər. 4 pozandan 2 qələmə 7 manat ödəyiblər. Burada biz 2-yə vurmaqla eyniləşdirə bilərik. 6 pozan 4 qələmi saxlayırıq yerində. 4-ü 2-yə vururuq. 8. 2-ni 2-yə vururuq. 4. 7-ni də 2-yə vururuq. 14 edər. İndi tərəf-tərəfə çıxaq. Burada baxmırıq ki, mənfi ədəd alınır. Böyükdən kiçiyə çıxırıq. 8-dən 6 çıxırıq. 2. 4-dən 4 çıxırıq. 0. 14-dən də 12 çıxırıq. 2 edər. Deməli, 2 pozan 2 manata bərabərdir. Bəs 1 pozan nəyə bərabərdir? 2-ni 2-yə bölürük. 1. Deməli, 1 pozan 1 manatdır. 1 pozan 1 manatdırsa, gəlin burada yerinə yazaq. 6 pozanın yerine 1 koyaq, vur 1. Üstə gəl 4 qələm. Bərabərdir 12 manata. Təlimimizi həll eləyək. 6 vur 1, 6. Üstə gəl 4 qələm, 12. 4 qələm nəyə bərabər olar? 12 çıx 6-ya. 4 qələm bərabərdir 6. Qələm nəyə bərabərdir? 6 böl 4'e. 6'ını 4'e bölende 1 tam 10.5 eder. Deməli, qələm 1 tam 10.5 manat, pozan isə 1 manatdır. 1 qələm 1 pozandan nə qədər bahadır? Qələm 1 manat 50 qəpik, pozan isə 1 manatadır. Deməli, qələm pozandan 50 qəpik bahadır. Davam edirik. X-i tapın. Tənlikdir, sadə tənlik formasında həll edəcəyik. Başlayaq belə. Deməli, 4-ü nə edirik? Baxaq, mötərizəlçidə bu toplanan cəm kimi götürə bilərik. Burada əvvəlcə 23 çıx 8-in fərqini rahat şəkildə yazırıq. Üstə gəl, 23 çıx 8 neçə edər? 15 edər, bərabərdir 23-ə. İndi -15-i bərabərliyin sağ tərəfinə keçiririk. O zaman üstəgəl işarəsi çıxla əvəz olunur. Yəni üstəgəl bərabərlikdən bu yana keçir, olur, sağa keçir, olur, çıx. 23-dən 15 çıxırıq. Aha.
Hələ ki bu hissəsinə dəymirik. 23 çıx 15 eləyəcək 8. İndi bura baxırıq. Vuruq, vuruq, hasil. Bu birinci vuruq 4, bu ikinci vuruq, bu isə hasildir. İkinci vuruğu tapmaq üçün nə edirik? Deməli, 20 çıx x böl 4 nəyə bərabərdir? 8 böl 4-ə bərabərdir. 20 çıx x böl 4 bərabərdir. 8 böl 4, 2. Daha sonra x böl 4 nəyə bərabər olar? X böl 4 bərabərdir. 20-dən 2 çıxırıq. X böl 4 bərabərdir. 18-ə. X nəyə bərabər olar? Bölünən, bölən, qismət. X bərabərdir. 18 vur 4-ə. X də bərabərdir. 72-yə. Beləliklə cavabımız C variantı 72. Növbəti dənliyə keçək. Aha, burada nə edirik? Burada bərabərliyə diqqətlə baxsaq, 49 böl 7-nin cavabı bizə məlum olduğu üçün, yəni rahatçılıqla bunu əvvəlcə tapa bilərik. Ona görə tənliyi olduğu kimi qeyd edirik. 49 böl 7, 7. Sonra bu 7-ni bərabərliyin sağ tərəfinə keçirəcəyik. 13 üstə gəl. 13x üstə gəl 5 çıx 21 nəyə bərabərdir? 7 işarəsi dəyişəcək bərabərliyin sağ tərəfinə keçəndə vur 7-yə. 13x üstə gəl 5 çıx 21 bərabərdir 49-a. 13x üstə gəl 5 bərabərdir 49 çıx bərabərliyin sağına keçəndə üstə gəl ilə əvəz olunacaq. 49 üstə gəl 21-ə. 13x üstə gəl 5 bərabərdir 60-70-ə. 13x nəyə bərabər olacaq? 70. 5-i keçirdirik bərabərliyin sağına. Çıx 5. 13x bərabərdir 65-ə. X də bərabərdir. 65 böl 13 eləyəcək 5. Deməli, cavabımız B variantı, A variantı 5. X 5-ə bərabərdir. Növbəti. Bu məsələyə də diqqət yetirək, bu tip məsələlərə də diqqət yetirək. Çünki bu tip məsələlərdə müəllimlər çətinlik çəkirlər, amma əslində həlli yolu çox rahat və asandır. Burada şagird parta məsələsi də ola bilər, skamya məsələsi də ola bilər, yaxud da budaq, quş məsələsi ola bilər, pul məsələsi ola bilər. Bu tip məsələlər bu cür həll olunur. Gəlin, baxaq necə. Şagirdlər partalara 2-2 əyləşsələr, bir nəfər ayaq üstə qalar. 5-5 əyləşsələr, 4 parta boş qalar. Neçə parta var? Neçə parta var? Sualını bizə verir. Deməli, biz nə edirik? Əvvəlcə, x ilə işarə edirik partaların sayını. Parta sayını x ilə işarə edirik. 2-2 partaya əyləşsələr, bir nəfər ayaq üstə qalar. Deməli, 2x üstə gəl 1 2x olarsa üstə gəl 1. Yəni, bir nəfər də ayaq üstə qalar. Bunu nəyə bərabər edirik? 5-5 əyləşsələr, 4 parta boş qalır. Burada incə bir məqam var. X parta sayıdır, 4 parta boş qalar deyir. Deməli, x çıx 4, amma 5-5 əyləşsələr. Bu zaman biz 5-i mötərizə xaricinə çıxardırıq. 5 vur, x çıx 4. Mötərizə xaricinə çıxartmasaq, o zaman cavabımız doğru alınmayacaq. Çünki partaların sayı çıxılmalıdır öncə. İndi biz bu tənliyi qurandan sonra məsələmizi həll edirik və cavabımızı rahatlıqla tapırıq. 2x üstə gəl 1 bərabərdir. Vurub açırıq. 5x çıx. 5 vur 4, 20. 2x üstə gəl 1 bərabərdir. Bunu yenidən yazmağa ehtiyac yoxdur. Dəqiqə. Beş x-dən 2x-ı çıxırıq. 3x
Deməli, 5x çıx 2x bərabərdir 21, üstə gəl 20. Niyə belə qeyd etdim? Bura baxaq, birin işarəsi toplamadır, müsbət ədəddir. 20 də burada mənfidir, bu yana keçəndə müsbət olacaq. Yəni, səhv salmayasız deyə 1 üstə gəl 20, 21, 5x çıx 2x, 3x edər. X də nəyə bərabərdir? 21 böl 3-ə. Bu da 7 edəcək. Deməli, partaların sayı nə oldu? X 7-yə bərabərdir. X nə idi? Parta sayı idi. Bizdən də məhz partaların sayı soruşulur. Ona görə cavabımız A variantı olacaq. Növbəti məsələyə keçək. Kitablar rəflərə 3-3 yığılarsa 2 kitab artıq qalar, 4-4 yığılarsa 2 rəf boş qalar. Neçə kitab var? Kitab rəf məsələləri də eyni həmin məsələyə bənzər məsələdir. Yəni, şagird parta məsələsinə bənzər məsələdir. O cür həll olunur. Burada deməli, rəflərin sayı bizə məlum olmadığı üçün rəfin sayını biz x ilə işarə edirik. Kitablar rəflərə 3-3 yığılarsa, deməli, rəfin sayı bilmirik, x ilə işarə elədik. 3-3 yığılarsa 3x. İki kitab artıq qalar. Üstəgəl 2 bərabərdir. 4-4 yığılarsa 2 rəf boş qalar. Deməli, x çıx 2, bunlar rəflərin sayıdır. 4-4 yığılarsa, 4-ü mötərizə xaricində yazırıq, rəflərin sayını çıxırıq. İlk növbədə rəflərin sayı çıxılmalıdır. Ona görə biz bunu mötərizə daxilində yazırıq. Mötərizə xaricində yazsaq, dediyim kimi cavabımız düzgün alınmayacaq. Bu incə məqama diqqət yetirdik. Və eyni qayda ilə təlimimizi həll edirik. 3x üstəgəl 2 bərabərdir. Vurub açırıq mötərizəni. 3x çıx 4 vur 2 8 edər. Deməli 2 üstəgəl 8 bərabərdir. 4x çıx 3x 10 bərabərdir x-ə. X nəyə bərabər oldu? 10-a bərabər oldu. X nədir? Rəfdir. Deməli, 10 rəf vardır. Bizdən nə soruşulur? Kitab sayı soruşulur. Gəlin burada, yaxud bu birisi tərəfdə, hər iki tərəfdə yerinə qoya bilərik. X-i yerinə yazaq və kitab sayını tapaq. 3 vur, x neçə idi? 10, üstəgəl 2. 3 vurun, 30, üstəgəl 2, 32 edər. Deməli, neçə kitab var? 32 kitab var. Burada bizə nə soruşulduğuna diqqət yetirməliyik. Rəflərin sayı soruşulsaydısa cavabımız 10 olacaqdı. Burada isə kitab sayı soruşulur. Ona görə yerinə qoyuruq. X-in yerinə 10-u qoyduq və cavabımızı tapdıq. Bu tərəfə də qoya bilərik. Bərabərliyin sağ tərəfinə də qoya bilərik. Onsuz da bunlar bir-birinə bərabərdir. İstəyirsiniz, gəlin yoxlayaq. Burada qoyaq. X 10-dur. 10 çıx 2. 4 vur, 10 çıx 2 edəcək, 8. 4 vur, 8 eləyəcək, 32. Beləliklə, 32 kitab var. Yəni, hər iki tərəfdə yerinə qoyaraq cavabı tapa bilərsiniz. Cavabımız bu variantdır. Növbəti. Sərçələr budaqlara 3-3 qonsalar, 2 sərçə havada qalar. 5-5 qonsalar, 4 budaq boş qalar. Neçə sərçə var? İndi biz bura fikir verək ki, burada biz budaqların sayını bilmirik. Deməli, biz x ilə budaq sayını işarə edirik. Budaq sayı. Budağın sayını x ilə işarə etdik. Deməli, indi məsələmizi oxuyaq və təlimimizi quraq. Sərçələr budaqlara 3-3 qonsalar, yəni 3x olarsa 2 sərçə havada qalar. Üstəgəl 2. 5-5 qonsalar 4 budaq boş qalar. Yəni x çıx 4 bu budaqların sayıdır. 5-i də mötərizə xaricində 5-5 bu isə quşların sayı. 5-5 qonsalar x çıx 4 bu isə budaqların sayını tapmaq üçün bu cür təlim qurduq. Neçə sərçə var bizə soruşulur? Gəlin əvvəlcə x-i tapaq. X nədir? Budağın sayıdır. Əvvəlcə x-i tapaq. Təlimimizi həll edək. 5x çıx, 5 vur 4, 20. Belə edək.
2 üstəgəl 20 bərabərdir. 5x çıx 3x. 22 bərabərdir 2x'a. X de bərabərdir 11'e. 22 bölü 2, 11. Demek ki, x neye beraber oldu? 11'e beraber oldu. X budak sayıdır. Bize serçe sayı lazımdır. Odur ki, ya beraberliğin bu tarafına, ya da bu bir tarafına x'in aldığımız ədədi yerine koyuruz ve cevabı tapırıq. Birinci hissiyaya koyabiliriz. 3 vur 11, üstüne gel 2. 3 vur 11, 33, üstüne gel 2, 35 edir. Beləliklə, cevabımız A variantı 35. 35 sərçə oldu. Devam edelim. Skamyada adamlar 2-2 əyləşsələr, bir nəfər ayaq üstə qalar. 3-3 əyləşsələr, 6 skamya boş qalar. Neçə skamya var? Burada ne edirik? Eyni qaydayla tənliyimizi qururuz. Yəni, oxşar məsələlərdə eyni qaydayla o məsələlərimizi həll edirik. 2-2 əyləşsələr, əvvəlcə görək x-dan nəyi işarə edə bilərik? Təbii ki, skamyaların sayını x skamya sayıdır. Adamlar 2-2 əyləşsələr, bir nəfər ayaq üstə qalar. Dediyimiz kimi də yazırıq. 2-2 əyləşəndə skamyaya, yəni 2x, bir nəfər ayaq üstə qalar. Üstəgəl 1. Nəyə bərabər edirik? 3-3 əyləşsələr. 6 skamya boş qalar. 3-3 əyləşərlərsə 6 skamya boş qalar. Yəni x çıx 6, 3-3 əyləşərlərsə. İndi tənliyimizi həll edək. 2x üstəgəl 1 bərabərdir. 3x çıx 18. 1 üstəgəl 18 bərabərdir. 3x çıx 2x-ə. 19 bərabərdir x-ə. Deməli x nəyə bərabər oldu? 19-a bərabər oldu. X 19'dur, skamya sayıdır. Bize de elə skamyaların sayını tapmaq lazımdır. Deməli cevabımız C variantı 19. Devam edelim. Növbəti məsələ. Şagirdler partalara 2-2 əyləşsələr, bir şagird ayaq üstə qalır. 5-5 əyləşsələr, 12 parta boş qalar. Bir partada da 3 nəfər əyləşir. Biraz mürəkkəbləşib məsələ, amma həllində heç bir fərqi yoxdur. Diqqət yetirək bura. Deməli, eyni qayda ilə biz burada partaları x ile işarə edirik. X parta sayıdır. X parta sayıdır. Şagirdlər 2-2 əyləşirlərsə bir şagird ayaq üstə qalır. Qeyd edirik. 2x olarsa bir nəfər ayaq üstə qalır. 5-5 əyləşsələr 12 parta boş qalır. Deməli, x çıx 12, 5-5 əyləşsələr. Vur 5. Burada daha bir məqam var. Bir partada isə 3 nəfər əyləşər. Deməli, burada bir partada var. Orada 3 nəfər əyləşir. O 3 nəfəri biz oradan durğusaq, o parta boşalar. Doğrudur mu? Deməli, burada biz 12 yox. O 3 nəfəri oradan durğuzuruq. O partanı boşaldırıq və boş partaların üzərinə gəlirik. 12 parta boş var idi. Bu bir partanı da boşaldıb üzərinə gəlirik. Olur 13 parta boş. Axı 3 nəfər var idi, əyləşmişdi, biz onu durğuzduq. Üzərinə gəlirik həmin o 3 nəfər. Və beləliklə tənliyimizi qurub həll edirik. 2x üstəgəl 1 bərabərdir. Vurub açırıq. 5x çıx. 5-i vururuq 13-ə eləyəcək. 65 üstə gəl 3. 1 üstə gəl 65 çıx 3 bərabərdir. 5x çıx 2x-ə. 66 nəyə bərabərdir? 66 yox. 66 çıx 3 eləyəcək. 5x çıx 2x, 3x. 63 çıx, 66 çıx 3, 63 bərabərdir 3x-ə. X də bərabərdir 63-ü. 3-ə bölürük, eləyəcək 21. X nə bərabər oldu? 21-ə bərabər oldu. X parta sayıdı. Bizdən nə istənilirdi? Neçə parta var? Deməli, cavabımız D variantıdır. 21. 21 parta var. Növbəti.
Şagirdlər 3-3 əyləşsələr, bir şagird ayaq üstə qalar. 4-4 əyləşsələr, 2 parta boş qalar, 1 partada isə 1 nəfər əyləşər. Bundan öncə etdiyimiz məsələ tipdədir. Burada isə parta sayı yox, şagird sayı soruşulur. Neçə şagird var? Deməli, biz partanı x ilə işarə etdik. Parta sayını x ilə işarə edirik. Şagirdlər 3-3 əyləşərlərsə, bir şagird ayaq üstə qalır. Deməli, 3x üstə gəl 1. Nəyə bərabərdir? 4-4 əyləşəndə 2 parta boş qalar. Qeyd eləyək. X çıx 2. 2 partaları çıxırıq. Amma 4-4 əyləşərlərsə. İndi bura diqqət yetiririk. Bir partada isə bir nəfər əyləşir. O bir nəfəri oradan durqusaq, bir parta boş qalacaq. Deməli, bu parta sayı 2 parta boş olmayacaq. Üstə bu biri də gələcək, 3 parta olacaq boş. Durqusluğumuz o bir nəfəri də üzərinə gəlirik. Oldu, bu partanı da boşaltdıq, oldu 3 parta, üstə gəlir 1 nəfər. İndi təliyimizi həll edirik. 3x üstə gəl 1 bərabərdir, vurub açırıq. 4x çıx, 4 vur 3, 12 üstə gəl 1. 1 üstə gəl 12 çıx 1 bərabərdir, 4x çıx 3x. Burada 1-lər gedir, 12 bərabərdir x. Deməli, parta sayı x neçə oldu? 12 oldu. X 12-dir. Parta sayını tapdıq. İndi neçə şagird var? Yerinə yazaq. 3, x-imiz 12-dir. 3 var 12, üstə gəl 1. 3-ü 12-yə vuranda 36, üstə gəl 1, 37. Beləliklə, neçə şagird var? A variantı 37 şagird var. Sonuncu məsələmizdir. Növbəti məsələmiz sonuncudur. O da bu tip məsələdir. Pul məsələsidir. Gəlin, baxaq. Ata 3 kitab alarsa 65 qəpiyi artıq qalar. 7 kitab alarsa 55 qəpiyi çatmaz. 1 kitab neçəyədir? Burada biz x-lə nə işarə etməliyik? 1 kitabı. Yəni, 1 kitabı x-lə işarə etsək, cavabı tapa bilərik. X 1 kitab. İndi biz, ata 3 kitab alarsa 65 qəpi artıq qalar. İndi biz nə edəcəyik? 3x, üstə gəl 65. Bunu nəyə bərabər edirik? 7 kitab alarsa 55 qəpi çatmaz. 7 kitab alarsa 7x, 55 qəpi çatmaz. Çıx 55. Burada heç bir mötərizəyə ehtiyac yoxdur. Qəpik pul məsələlərində burada heç bir mötərizəyə ehtiyac yoxdur. Çünki x bizdə bir kitabın qiymətidir. Tənliyimizi həll edək. 65, çıx, üstə gəl 55, bərabərdir. 7x, çıx, 4x. 65 üstə gəl 55 eləyəcək. 120, 7x, çıx, 4x, 3x. X nəyə bərabərdir? 120 böl 3-ə. X də bərabərdir. Böl 127 çıx 3. 3x 7-dən 3-ü çıxırıq. 4x 120 böl 4 30 edəcək. 30 qəpik. Deməli, bir kitab neçəyədir? Bir kitab 30 qəpiyədir. Belə, hörmətli webinar iştirakçıları, təşəkkür edirik dinlədiyiniz üçün. Çox sağ olun. Ümid varam ki, faydalı oldu webinarımız. Sağ olun, çox sağ olun.